Bu gün saat 9:40 radələrində Sağlıq Becər mənzilində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Şiqolu markalı avtomobil qorunmayan dəmir yol keçidindən keçməyə cəhd göstərib. Maşinist dərhal səs siqnalları verərək tormozlama aparsa da, məsafəz olduğundan avtomobil elektrovozla toqquşub. Nəticədə avtomobilin sürücüsü hadisə yerində dünyasını dəyişib. Ağır xəsarət alan sərnişin xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd olunub ki, hadisənin baş verməsinə səbəb avtomobil sürücüsü tərəfindən Azərbaycan Respublikasının yol hərəkəti haqqında qanununun 44-cü maddəsinin tələblərinin pozulması olub. Baş vermiş hadisə aidiyyəti üzrə araşdırılır.